Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Yuxu kimi serialında Ləman xarakterinə həyat verən gözəl aktrisamız Ləman Abbaszadədən xəbər var. Ləman sosial media hesabından serialda atası rolunda çıxış edən Məhəmməd Verdizadə ilə çəkdirdiyi bir fotosunu Instagram hesabından paylaşaraq "Çox sevirəm sizi, çox" şərhini yazdı. Sözü gedən fotoları sizlərə təqdim edirik. Buyurun, izləyin.